Vasif Bey, bayaq qısa olaraq bir xəbər oxuduq. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumat əsasən Omikron səhiyyə sistemini alt üst edib. Doğrudanmı bu belədir? Sizin fikriniz nədən ibarətdir? Ölkəmizdə yaxın vaxtlarda onun yoluxma, yayılma halları ilə bağlı gözləntiləriniz var mı? İndi əvvəlcə sualın axırından başlayayım. Əlbəttə ki, bu hava damcı yoluna keçən infeksiyalarının qabağını almaq çox çətindir. Doğrudur, indi müxtəlif PCR testlərlə, səyahət məhdudiyyətləri ilə və ya düzənləmələri ilə bunu qabağını almağa çalışırıq, amma əvvəl axır Azərbaycana gəlib çıxacaq. Bu səhiyyə işlərini, səhiyyə sistemini çökürdüb, alt-üst eləyib deməyin altında yatan səbəb odur ki, Omikron ştamının yayılma sürəti obüslərdən 3 dəfə daha çoxdur. Yəni, məsələn, bu dəqiqə Azərbaycanda aktiv yoluxmuş insan sayısı 17 mindən bir az çoxdur. Düşünün ki, bu olacaqdı, məsələn, 3-ə vurun da artıq. Yəni, 3 dəfə daha çox olacaq. Bu da ki, səhiyyə sistemini əlbəttə ki, çox məşğul edir. Doğrudur, Omikron ştamı o dərəcədə də ölümcül çıxmadı göründüyü qədərilə. Mənim əlimdə olan məlumatlara görə indiyə qədər Omikron ştamından ölüm halı bir dəfə Britaniyada qeyd alınıb. Bu da bu cür xəstəliklər üçün çox yaxşı bir haldır. Düzdür, ştamın özü nəyə yaxşıdır, amma ən azından öldürücülüyü daha azdır. Bax, buna görə səhiyyə sistemini alt-üst edib deyə bilərik. BMT Baş Assambleyası qətnamə qəbul eləyib vaksinlərə ədalətli çıxışla bağlı və təbii ki, Azərbaycan da daxil olmaqla 130 ölkə bu qətnaməni dəstəkləyib. İstəyərdim ki, vaksinlərə çıxışla bağlı da fikirlərinizi öyrənək. Çünki bugün dünyanın bir çox yerində hələ vaksinasiya prosesi istənilən səviyyədə aparılmır. BMT-nin baş katibi dəfələrlə bu barədə vurğulayıb, hətta Prezident İlham Əliyev də dəfələrlə qeyd eləyib ki, ədalətli çıxış təmin olunmalıdır. İndiki qətnamənin bu istiqamətdə hər hansı bir nəticəsinin olub-olmayacağı maraq doğurur. Sizin fikrinizcə, vaksinasiya bölgüsü doğru aparılmazsa, dünya bu bəladan hansı müddətdə xilas ola bilər və yaxud da xilas çox yaxındadır, yoxsa daha uzun çəkəcək, əgər bu qətnamə tətbiq olunmazsa, icra olunmazsa? Əgər korona xəstəliyinə qarşı olan peyvənd bütün ölkələrdə, bütün vətəndaşlara əl çatımlı olmazsa, eyni zamanda əl çatımlı olmazsa, bu pandemiyədə bəlkə ömür boyu vaxt bitməyəcək. Ona görə də bunu anlayan insanlar, ağlı insanlar mütləq bu peyvəndin ədalətli şəkildə dağıdılmasını təklif eləyirlər. Bizim ölkə başçısı da ilk bu məsələni qaldıran ölkə başçılarından birisidir. Biz də bunu sizin studiyanızda bundan əvvəl bir neçə dəfə də müzakirə eləmişdik. Peyvənd mütləq ədalətli dağıdılmalıdır. Yoxsa bu xəstəlik bizi cəngindən qurtarmayacaq. Digər xəstəliklər üçün, bax, belə ədalətli dağıtma nümunələri var. Məsələn, Azərbaycan kimi dünyanın bütün ölkələrində vərəm dərmanları pulsuzdur. Yəni, şirkət nə qədər dərman bıraxırsa bıraxsın, pulsuzdur. Onun pulunu ya dövlətlər verir, ya da ki, müəyyən xeyriyyə təşkilatları verir. Eləcə də, məsələn, qıç xəstəliyinin, yəni HIV virusuna qarşı olan dərmanlar da vətəndaşlar üçün pulsuzdur. Burada da bunu ya dövlət, ya da xeyriyyə təşkilatları verir. İndi burada da bu peyvənd istehsal edən şirkətləri incikləyəcək. Amma onların pulu ya dövlətlər, ya da ki, xeyriyyə təşkilatları verəcək. Bu şəkildə bunu ədalətli şəkildə bütün dünyaya dağıtmaq lazımdır.